Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Erməni ekspert, ABŞ-Rusiya sülh məramlılarının Qarabağı tərk etməsi ssenarisini həyata keçirməyə can atıb. Bu il fevralın 24-dündən sonra Rusiya-Amerika münasibətlərinin kəskinləşməsi fonunda Cənubi Qafqaz regionu ABŞ-ın xarici siyasətində strateji əhəmiyyət kəsb etməyə başlayıb. Orada az xəbər verir ki, bunu erməni şərqşünas siyasi elmlər namizədi Larisa Aleksanyan deyib. Onun sözlərinə görə fakt budur ki, ABŞ hakimiyyəti Rusiyanı postsovet məkanından ilk növbədə Cənubi Qafqazdan qovmaq siyasətini gücləndirib, çünki bu regionun Şimali Qafqaza yaxınlığı Rusiyanın həyati maraqlarında əsas rol oynayır. Bu vəziyyətdə Vaşinqton Cənubi Qafqaza Moskvanı tamamilə zəiflətmək üçün alet kimi baxır deyə Aleksanyan qeyd edib. Aleksanyan vurğulayıb ki, ABŞ-Rusiya sülh məramlılarının Qarabağı tərk etməsi ssenarisini həyata keçirməyə can atır, çünki Rusiyanın münaqişə zonasında hərbi mövcudluğu onun həm Azərbaycanda, həm də bütün regionda mövqelərini gücləndirir.